Uyğunluğu müəyyən edin. Gördüyünüz kimi verilmiş ədədlərin mənfi 1-dən kiçik olduğunu, mənfi 1 və 0 arasında və ya 0 və 1 arasında yerləşdiyini müəyyən etməliyik. Videonu dayandırın və özünüz tapmağa çalışın. İndi isə gəlin birlikdə baxaq. Beləliklə, misalımız bu şəkildədir. İndi isə verilmiş bu ədədlərin hər birinə baxaq. Əvvəlcə gəlin ədəd oxu çəkək. Beləliklə, ədəd oxu bu şəkildə olacaq. Burada 0 yazaq. 1, mənfi 1. Əvvəlcə bura baxaq. Mənfi 1-dən kiçik qiymətlər burada olacaq. Daha sonra mənfi 1 və 0 arasındakı qiymətlər burada olacaq. 0 və 1 arasındakı qiymətlər isə burada olacaq. 1-dən böyük ədədlər olduğu verilməyib. Ona görə də bu ədədlərdən heç biri 1-dən böyük olmayacaq. Gəlin verilmiş ədədlərə bir-bir baxaq. İlk olaraq 7 üstü mənfi 4 verilib. Bilirik ki, qüvvətdə mənfi ədəd olmağı bu mənfi 7 üstü 4 demək deyil. Qüvvət mənfi olduqda verilmiş ədədin tərsini yazmalıyıq. Yəni, bu 1 böl 7 üstü 4-ə bərabərdir. Əslində, 7 üstü 4-ün nəyə bərabər olduğunu tapmasaq da olar. Maraqlıdırsa deyim ki, 2401-ə bərabərdir. Lakin bunu hesablamasaq da olar. Sadəcə bilirik ki, burada böyük bir müsbət ədəd alırıq və biri də bu böyük ədədə böldükdə olduqca kiçik müsbət ədəd alırıq. Deməli, bu 0 və 1 arasında olacaq. Burada 1 böl 2401 alınacaq. Lakin bunu bilməsək də olar. Beləliklə, bu ədəd müsbət olduğundan 0-dan böyük olacaq. Lakin 0-dan çox da böyük deyil. Ədəd oxunda qeyd edim ki, ədəd oxunu dəqiqliklə çəkməmişəm. Beləliklə, bu 0 və 1 arasında yerləşir. Ədəd oxunda göstərsək, təxminən burada olacaq. İndi isə mənfi 7 üstü 3-ə baxaq. Mənfi 7 üstü 3, mənfi 7 vur, mənfi 7 vur, mənfi 7 deməkdir. Həmçinin bunu mənfi 1, vur 7, vur mənfi 1, vur 7, vur mənfi 1, vur 7 şəklində də yaza bilərik. Burada 3 dəfə mənfi 1-i vururuq və mənfi 1 üstü 3, vur 7 üstü 3 alırıq. Mənfi 1 üstü 3 nəyə bərabərdir? Mənfi 1 vur, mənfi 1, müsbət 1-ə bərabərdir. Vur mənfi 1 isə mənfi 1-ə bərabərdir. Deməli, bu mənfi 1-ə bərabərdir. Gəlin bu şəkildə yazaq. Mənfi 7 üstü 3, 7 üstü 3-ü hesablamağa ehtiyac yoxdur. Bu müsbət ədəd olacaq. Lakin qabağında mənfi işarəsi var. 7 üstü 3 1-dən böyükdür. Lakin mənfi 7 üstü 3, mənfi 1-dən kiçik olacaq. Deməli, bu buna uyğun gələcək. İndi isə mənfi 7 üstü mənfi 4 verilib. Burada yazaq, mənfi 7 üstü mənfi 4. Burada həm əsas, həm də qüvvət mənfi ədəddir. Lakin qüvvətdə mənfi ədəd götürdükdə əsasın tərsini yazırıq. Yəni bu, 1 böl mənfi 7 üstü 4-ə bərabərdir. Bunu isə 1 böl mənfi 1 üstü 4 vur 7 üstü 4 şəklində yaza bilərik. Mənfi 1 üstü 4 1-ə bərabərdir. Deməli, bu halda 1 böl 7 üstü 4 alırıq. 1 böl 7 üstü 4-ün nə olduğunu tapmışdıq. 0 və 1 arasında idi. Deməli, bu da 0 və 1 arasındadır. Başqa sözlə desək, bunu 1 böl mənfi 7, vur mənfi 7, vur mənfi 7, vur mənfi 7 şəklində yaza bilərik. Mənfi vur mənfi, vur mənfi, vur mənfi isə müsbətə bərabərdir. Ona görə də 7 üstü 4 alırıq. İndi isə buna baxaq. Mənfi 7 üstü mənfi 5. Gəlin yazaq. Mənfi 7 üstü mənfi 5. Beləliklə, qüvvətdə mənfi ədəd olduğu üçün əsasın tərsini yazırıq. Bu halda 1 böl mənfi 7 üstü 5 alırıq. Bunu isə 1 böl mənfi 1 üstü 5 vur 7 üstü 5 şəklində yaza bilərik. Mənfi 1 üstü 5 nəyə bərabərdir? Mənfi 1 üstü 5 mənfi 1-ə bərabər olacaq. Onda bu da mənfi 1 böl 7 üstü 5-ə bərabərdir. Deməli, 1 böl 7 üstü 5 harada yerləşir? 0 olduqca yaxındır, yəni müsbətdir. 1 böl 7 üstü 5 olduqca kiçik bir müsbət ədəddir. Lakin qarşısında mənfi işarəsi var. Ona görə də 0-ın sol tərəfində yerləşəcək. Yəni,
mənfi 1 və 0 arasında yerləşir. Son olaraq isə mənfi 7 üstü 5 ədədi verilib. Bunu mənfi 1 vur 7 üstü 5 şəklində yaza bilərik. Bu isə mənfi 1 üstü 5 vur 7 üstü 5-ə bərabərdir. Bu da elə mənfi 7 üstü 5 deməkdir. 7 üstü 5 olduqca böyük ədəddir, yəni 1-dən böyükdür. Lakin qarşısında mənfi işarəsi olduğundan mənfi 1-dən kiçik olacaq. Deməli, bu ədəd mənfi 1-dən kiçikdir. İndi isə bunları cavablara yazaq. Beləliklə, 7 üstü mənfi 4 mənfi qiymət olmayacaq. Bu 1 böl 7 üstü 4 deməkdir. Ona görə də 0 və 1 arasında yerləşəcək. Mənfi 7 üstü 3-ə baxaq. 7 üstü 3-ün qiyməti böyük ədəddir. Lakin qarşısında mənfi 1 üstü 3 olduğundan mənfi ədəd olacaq. Yəni, mənfi 1-dən kiçik olacaq. Mənfi 7 üstü mənfi 4. Tapdıq ki, bu 1 böl mənfi 7 üstü 4-ə bərabərdir. Bu isə elə 7 üstü mənfi 4 deməkdir. Mənfi 7 üstü mənfi 5. Bu 1 böl mənfi 7 üstü 5-ə bərabərdir. Tapdıq ki, bu da mənfi 1 və 0 arasındadır. Son olaraq isə mənfi 7 üstü 5-ə baxaq. Bu mənfi ədəd olacaq. Yəni, bu mənfi 1-dən kiçik olacaq. İndi isə cavabımızı yoxlayaq. Bəli, hamısı doğrudur.